Səməd Vurğunun Ev Muzeyinin işıqlı zalında Azərbaycan Yazıçılar Birliyinin nümayəndələri, alimlər, ədəbiyyatşünaslar və ədəbiyyat-sevərlər toplaşdılar. Tədbirdə 50 illik yubileyi qeyd olunan muzeyin mədəni irsin qorunması sahəsindəki nailiyyətləri haqqında məlumat verildi. Doğrudan da bu yarım əsrlik bir dövrümüzdə muzeyimiz böyük nailiyyətlər qazanmışdı və nəinki təkcə Səməd Vurğun irsinin təbliğində, Səməd Vurğun irsinin araşdırılmasına xidmət edir. Ümumilikdə bütöv Azərbaycan ədəbiyyatı və mədəniyyətinə xidmət edən bir ocaqdır. Yubiley tədbiri çərçivəsində muzeyin 50 illik fəaliyyətini əks etdirən fotosərgi təşkil edildi. Sərgidə muzeyin tarixindəki ən yadda qalan anlar, keçirilmiş tədbirlər və qonaq olmuş tanınmış şəxslərin şəkilləri təqdim olundu. Muzey yəqin ki bilirsiniz, Səməd Vurğunun həyat yoldaşı Xavər xanımın topladığı materiallar əsasında yaradılıb. Daha sonra muzeyə Səməd Vurğunun qızı Aybəniz xanım rəhbərlik eləyib. Sonra Aygün xanım işləyib və Nüşabə xanım da Vaqif Səmədoğlu'nun həyat yoldaşı da bu muzeydə işləyib. Və muzeyin deməli yaşadılmasında onların çox böyük xidmətləri olub. Tədbirin bədii hissəsində isə şairin ölməz əsərlərinə bəstələnmiş Bir diyarın eşqinə, Azərbaycan və şair nə tez qocaldın sən musiqi nömrələri ifa edildi. Arzu Yusif, Zaur Dadaşov, Sevgi Əlizadə, Mədəniyyət xəbərləri.